sevinebilmedi. Ahı biz ne istin ya belde? Ağırın beşinci kalememizin memarını onda davet edin. Böyle değil ekle. 85 ayağımda mübarize yapacak boksçular yenge davet olun. Çok rica ederim. Sona kadar bugün buradayız. 4-0. Ama yetmez. Beşinci kere ben isteyelim ya yok. Onlar elə bilirdi ki, ringde kesmek asandı. Ringde kesmek doğrudan asandı ama ringde dayanmak lazımdı. Beləliyle ringe davet olun. Wanky Mumbai Fighters'ın boksu Lianik Şarabayev. Alkışlarınızla Lianik Şarabayev. Eğer bir kadar belki o hususi ağır çekili boksçu üzerinde kalabalık kazandırsa biz gerek bu roundda bu görüşte yaxşı başa vuran beləyle hamınızı tanıdığı boksçu ringe davet olun. Ramazan Məhəmmədov. Hiss etmeye mümkündür. Beləliyle ring hakimi referi René Just Taka. Hesap neçədir? Biz neçə istəyirik? Onda xahiş edirəm. Birlikdə qələbə qazanaq. Beşinci görüşdə də Azərbaycan azarkeşlik gücünü göstərək. Beləliyle birinci raundu elan edirik. Beləliklə, ringin mərkəzi dəvət olunur və birinci raundu başlayırıq. Okay, gentlemen, listen my comments. Especially don't holding. Hold your head, no low blow. Good luck to you. Touch your hand. Thank you.
Thank you.
Second thought, round number three, üçüncü round. Round number four, dördüncü round. Thank you.
sona gelir bir daha. Seconds out, round number five. Beşinci round. Thank you.
bugün ringde neler olmadı? Güçlü zərbələr, qələbələr, məğlubiyyətlər, qan töküldü və s. və s. Və 4-0'dı biz görək axırıncı görüşün nəticəsi necə olacaq və heç kimi içinə getmir, komandalar ringə dəvət olacaq. Biz elan edəcəyik ki, yarın finala kim çıxır və ən əsas rəqibimiz kimdir? Nəticələrimiz hazırdır artıq və alqışlarınız gəlsin hər iki boksçuya. Beləliklə, Ramazan Məhəmmədov yoxsa Leonid Çarnabayev? Sizi alqışlayırsınız amma nəticəni məndən başqa heç kim bilmir. Elə bilirəm, hamı da var bu vərəqə. Beləliklə, üçüncü raundda, daha doğrusu üçüncü hakim qələbəni rəqibə verib. Birinci hakim 47-46 bizim xeyrimizə. İkinci hakim 48-45, 46-47. Qalib gəldi, Ramazan Məhəmmədov! Beləliklə, komandalar ringə dəvət olunur. Venki, Mumbai Fighters və Baku Fires. Ənəni pozmuruq. Mən xahiş edəcəm sizlərdən, alqış gəlsin rəqib komandaya, Hindistana. Onların boksçuları İvan İlinski, Divakar Prasad, Konstantin Singur, Yanik Karnabayev, Jene Balkun, Venki, Mumbai Fighters. Bizi əsəbləşdirdilər və gördülər nə olur. Və Baku Fires 5-0. Gecəniz xeyrə qalsın, salamat qalın.